Salam, Real İntervi efirdədir. İyun ayının 4-də Kəlbəcər rayonu ərazisində minaya düşmüş həmkarlarımız, jurnalistlər Məhərrəm İbrahimov və operator Siraj Abışovun həlak olması dünyanın bir sıra mühüm beynəlxalq təşkilatları tərəfindən hələ ki sükutla qarşılansa da, müəyyən şəxslər, hansıların ki qələmi, sözü və ümumiyyətlə mövqeyi dünyanın bir çox ölkələrində məşhurdur, bəli, məhz həmin o şəxslər öz mövqelərini bildirirlər, açıqlayırlar və biz Real TV olaraq həmin şəxslərin mövqeyini sizə təqdim edirik. Hazırda bizimlə bağlantıda Ərəb dünyasında çox tanınmış bir imzanın sahibi, Misirli yazıcı, jurnalist, eyni zamanda Ərəb jurnalistlərinin bir sıra təşkilatlarında təmsil olunan Həzim Abdodur. Hello Həzim. Salam Həzim. Sizi yenidən kanalımızda görməkdə məmnunuq. Müsahibəyə razılıq verdiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Qarabağda, Kəlbəcər rayonu ərazisində baş vermiş hadisədən danışacağıq. Mənə məlumdur ki, siz də bir jurnalist olaraq öz həmrəyliyinizi ifadə eləmişsiniz. İlk növbədə həmkarlarımızın Azərbaycan müxbiri Məhərrəm İbrahimov və Azərbaycan Dövlət Televiziyasının operatoru Siraj Abışovun həlak olması ilə bağlı dərin təəssüfümü bildirir və başsağlığı verirəm. Bəli. Bu bədbəxt hadisə ötən həftənin cümə günü azad edilmiş Qarabağ torpağında baş verib. Onların ailələri təmsil etdikləri agentliyi və dövlət televiziyasına və ümumilikdə Azərbaycan xalqına başsağlığı verirəm. Bu cinayətdir və mən öz fikirlərimi bildirəcəm. Bəli, bu düşmənin bəşəriyyətə, dinc sakinlərə, jurnalistlərə qarşı dəhşətli cinayətidir. Bizim həmkarlarımız həyatlarını təhlükəyə ataraq azad edilmiş ərazilərdən filmlər, materiallar hazırlayırdılar. Bu dəhşətli cinayət həm də Minsk qrupunun Ermənistan tərəfindən sayılmamasıdır. Ermənistan vaxtı ilə işğal altında saxladığı və minaladığı, hazırda isə azad edilmiş ərazilərin xəritələrini vermir. Həzim, burada mənim sualım olacaq. Siz mina xəritələri barədə danışırsınız. Bəli, onlar bugünə qədər Azərbaycana mina xəritələrini təqdim etməkdən imtina edirlər. Özü də özləri etiraf edir ki, bütün Qarabağ ərazisində çoxlu sayda minalar bastırmışıq. O ərazilər Azərbaycan ordusu tərəfindən azad edilib. Maraqlıdır, beynəlxalq ictimaiyyət, Ərəb dünyası mina xəritələrinin Azərbaycana təqdim edilməsi ilə bağlı hansı dəstək addımlarını atmalıdır? About this point. Düşünürəm ki, beynəlxalq ictimaiyyət, Birləşmiş Millətlər Təşkilatı, regional təşkilatlar, Ərəb ölkələri qurumları, Minsk qrupu həmrəyliyi göstərib Ermənistana təzyiq etməlidir. Düşünürəm ki, bu məsələnin həlli ilə bağlı beynəlxalq ictimaiyyətin çoxlu sayda yolu var. Onlar istəsə, Ermənistanın Azərbaycana mina xəritələrini verməyə məcbur edə bilərlər. Ermənistan bununla bağlı müvafiq razılaşma imza atıb. O xəritələri Azərbaycan hökumətinə təhvil verməlidir. Bəli, minalı ərazilər çox təhlükəlidir. Xüsusilə dinc sakinlər üçün bu təhlükəlidir. Bu hələ çox insanların həyatına son qoya bilər. Minaların yerini hərbiçilər belə bəzən tapa bilmirlər. Xəritələr təqdim edilməyincə Azərbaycan azad edilmiş ərazilərdə quruculuq bərpa işlərinə tam həcmlə başlaya bilməz. Azərbaycan isə həmin ərazilərin bərpası ilə bağlı böyük layihələr başlamaq niyyətindədir. Axı 30 il öncə həmin əraziləri zorla tərk etmiş insanlar öz torpaqlarına qayıtmaq istəyirlər. Nəyə deyirəm? BMT, Minsk qrupu, ATƏT, bir sözlə adını çəkdiyim və çəkmədiyim bütün qurumlar bu məsələlərə Azərbaycanda həmrəyliyi nümayiş etdirməlidirlər. Ermənistanı məcbur etməlidirlər ki, onlar xəritələri Azərbaycana təqdim etsin. Armenian authorities deliver this map. Okay, Həzim, you are one of the journalists which published articles about this tragedy. Həzim, siz o jurnalistlərdənsiniz ki, bu hadisə ilə bağlı məqalə nəşr etdirdiniz. Siz bununla da həmrəylik nümayiş etdirmiş oldunuz. Bəs biz konkret Ərəb dünyasında hansı işləri görməliyik? Ola bilsin ki, bu məqalə hansısa video materialların hazırlanması səviyyəsində olsun. Axı, Azərbaycan müsəlman ölkəsi olaraq İslam dünyasının tərkib hissəsidir və Ərəb dünyası da məncə öz dəstəyini əsirgəməməlidir. About the mine maps. Yes. I think all the Arab people, Arab world. Bəli, mən düşünürəm ki, bunu bütün İslam dünyası, Ərəb dünyası etməlidir. Azərbaycan İslam dünyasının tərkib hissəsidir. Əslində, Qarabağ məsələsi başlanan gündən Ərəb dünyası Azərbaycandan əmrə idi. Söhbət 30 il bundan əvvəldən gedir. Bu məsələ hər bir İslam ölkəsi üçün vacibdir. Mina xəritələrini verməkdə Ermənistan imtina edir. Bu məsələ ilk növbədə həmrəyliyi ilə öz əlini tapmalıdır. Mən peşəcə jurnalistəm və bu hadisə ilə bağlı yazı yazdım. Qəzetlər və digər media orqanlarından olan həmkarlarımla jurnalistlərə həmrəyliyi nümayiş etdirdik. Dedim ki,
bu cinayet ve Ermenistan'ın mina xəritələrini verməməsi barədə danışmalıyıq. Beynəlxalq ictimai fikri formalaşdırmaq vacib şərtdir. Çünki Azərbaycan mediası da buradakı problemləri işıqlandırır. Ona görə də İslam dünyası və Ərəb dünyasının jurnalistləri bu cinayətlərin ifşasında Azərbaycanlı həmkarlarının yanında olmalıdır. Buradakı jurnalistlər sizdə baş verənlərlə bağlı daha geniş məlumatlar almaq istəyir. Bütün İslam dünyası Azərbaycanın öz torpaqlarını işğaldan azad etdiyini bilir. Amma bu məsələnin arxa problemləri də var. Bu ərazilər tamamilə dağıdılıb, hər yer minalanıb. Azərbaycan bu ərazilər üçün böyük qayıdış elan edib. Bəli, biz beynəlxalq ictimai fikrin gözünü açmalıyıq. Onlar da Ermənistanı mina xəritələrini təqdim etməyə məcbur etməlidir. Həzim, thank you for your position, for your solidarity. Həzim, Azərbaycanlı jurnalistlərlə bağlı fikirlərinizi bölüşdüyünüzə görə sizə dərin təşəkkürümüzü bildiririk. Bilirəm ki, siz həmişə bizə dəstək verirsiniz. Thank you for time. Thank you for this opportunity to speak with you. Mənə bu imkanı yaratdığınıza görə sizə təşəkkürümü bildirirəm. Biz bu cinayətdən Ermənistanın mina xəritələrinə verməməsini müzakirə etdik. Bir daha Azərbaycanlı jurnalist həmkarlarımın əlak olmasından kədərləndiyimi bildirirəm. Bir daha onların ailələrinə və Azərbaycan mediasına başınız sağ olsun deyirəm. Minnətdarıq. Qeyd edək ki, bizimlə bağlantıda bir sıra Ərəb ölkələrinin təşkilatlarında, jurnalist təşkilatlarında təmsil olunan tanınmış Misir jurnalisti, yazıcı Həzim Abdoydu. Biz Həzim Abdoyla iyun ayının 4-də Kəlbəcər rayonu ərazisində minaya düşmüş həmkarlarımız jurnalist Məhərrəm İbrahimov və operator Sirac Abışovun məhz hansı səbəbdən həlak olmaları və Ermənistanın, bu məsələnin əsas səbəbkarı olan Ermənistanın mina xəritələrini bugünə qədər verməməsindən və buna dünya ictimaiyyətinin reaksiya verməsi tələbindən danışdıq. Salamat qalın.